O illərdən mənim xatirimdə qalıb ki, mən axtarım tapım bu şəkildə. Deməli dişin ağrıyanda aparırdılar Nazim doktorun yanında. Aparırdılar o deməli sığalıyorsa, qızım qorxma qız, o vaxt anestezi falan yox idi. Hər dəfə də süt dişləri bir-bir çəkili-çəkili, bir uçansa onda, olsun. Onda Nazim bəy siz görəndə yəqin belə deyirmişim, gəlməsin, yaxınlaşmasın. Var mı dostunuz, amma tam səmimi? Bilirsiniz, tam o ürəyə cana yaxın olan dost yoxdur, əlbəttə ki. Dostum mənim, hər şeyim, sirdaşım anamdır. Mən atamın yində ondan alıram, anamın da bu dəqiqə ekran qarşısından bizi izləyir. Öpürəm, bağrına, bağrıma basıram, əllərinizdən öpürəm. Sağ eləsin. Dedi, gələ bilməyəcəm, amma mənim adımdan da salamlarımı getir, əgər kim mən görsəm. Mən də öpürəm onu, yəni, qucaqlayıram, çox, bəli. Yəni o... Natella xanım. Bilirəm, siz də xəstəsiniz, ona görə gələ bilməmsiniz. Çox sağ olun, çox gözəl bir qız yetişdirmişsiniz. Bu günləri əgər bu dostluğa qiymət verib, dəyər verib buradadırsa, ümumiyyətlə dostluqlara dəyər vermək, həqiqi dost olmaq lazımdır. Mən artıq nədən qorxuram? Mən kim mənə daha çox səni sevirəm? Mənim uğrumda ölümə gedəcək, bunu eləyəcəm, bunu sən mənim canımsan, sən mənim ürəyimsən. Qəti şəkildə belə insanlara inanmayın. Sizi ilk vuracaq şəxs onlardır. Elə insanlar var ki, onlar sevgisini bildirmir. Amma sizin uğrunuzda həqiqətən də ölümə gedir. Amma açıq-açıq, mən sevirəm, öldürəcəm, gedəcəm, dayanın orada, susun və o adama inanmayın. Çünki xəncər hazırlayır. Harada vuracağı yeri öyrənmək üçün sənin yanındadır. İçinə girmək istəyir, işinə, evinə girmək istəyir ki, məhv eləsin. Necədir? Baxın, görün. Cavanlığını yadına saldım. De, hələ sevin ki, dostunun qızı gəlibdi. Maşallah, ay Nazim bəy. Siz Allah, zəng eləyəndə bir narahat olmadın ki. Yox. Ay Allah. Demədin ki, ay Allah, xoş gedəm görən kimi gətirib. Ay Allah. Yox, heç bir narahatçılıq olmadı. Çünki mən tərbiyəli uşaq olmuşam. Evdən buraxmayıblar, gedin sizə. Ya da xanım çox belə dəhşətli dərəcədə qısqancı olub. Yox, bizdə qısqancılıq yox. Bizim bir-birimizə inanımız, böyük sevgimiz olur. Nazim bəy, bəli. Xatırlayırsınız mı Fidanın ailəsini? Fidanın atasını xatırlayıram. Atası çox yaxın dostumuz olub, ailəvi dostumuz olub. Biz hər zaman bir yerdə olmuşuq. Demək olar ki, ay ərzində 3 dəfə, 4 dəfə biz hər zaman Şuşaya İsabalana gedərdik ailəlikcə. Şəkilləri gördünüz. O şəkillərin içərisində bizim bir dənə də dostumuz var. Ruslan Əbilov. O nə yaxşı gəlmədi, onu da istədik gətirək. Ruslan Əbilov vaxtı ilə Sovetin dövründə OPİT-in müdiri idi. Yəni, bugün əksəriyyəti OPİT nə olduğunu bilmirlər. OPİT, yəni bütün restoranların, çayxanaların hamısının böyüyüdü. Yəqin ki, Ruslanın da xəbəri olsaydı, təbii ki, Ruslan da biz onu gətirmək istədik. Rəsul bəy ilə çox yaxın dost olmuşuq. Ümumiyyətlə, nə yaxşı bəs axtarmadınız siz? Gəlin. Valla, sözün düzü müharibədən sonra hərə bir yana düşdü. Ona görə mən özüm də müharibə vaxtı həkim işləyən dövrümdə bomba düşdü. Xəstələndi uzun illər. Xəstə oldum. O xəstəlikdən sonra mən həkim işləyə bilmədim. Vay, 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 nə danışırsınız? Bəlkə də o olmasaydı axtarardı sən. Təbii, təbii. Uşaqlar haradadır indi? Uşaqlar xaricdədirlər, Türkiyədədirlər. Hamısı Türkiyədə yaşayır. Fidan, 35 ildən sonra atanın ən sevimli dostu Nazim bəy. Buyurun, buyurun, buyurun. Ay, ay, ay. Gördüyün o şəkildə, yəqin ki, mənəm, o birisi də Ruslandır, Ruslan xanımın yoldaşıdır, bu birisi də mənim yoldaşımdır. Burada da ki, Rəsul... O uşaqlara baxa, bu uşaqlar balaca. O balacalar indi Türkiyədədirlər. Biz hər zaman... Yolunuzu davam etdirənlər var mı, həkim olanlar? Xeyr, nə işlə məşğuldur uşaqlar? Qızım Türkiyədə doktorantura oxuyur. Aha. Çox gözəl, aha. O birisi də, necə deyim, o da doktordur, kosmetologdur. Aha, kosmetolog, bəli. Çox gözəl. Oğlumuz da isə iqtisadiyyatçıdır. O da Türkiyədə yaşayır. Xeyr, o buradadır. Bakıdadır, amma qızlar, deməli, Türkiyədə yaşayırlar. Gətirək. Nazim əmim, ən böyük arzumda o uşaqlarla həmin yerdə bir də görüşək.